Salam əziz izləyicilər. Biz bu videomuzda e, Cüvən 2024-cü il hüquqbiolojiq qismə e, aid olan testlərin izahını verəcəyik və testlərin izahına keçməzdən əvvəl deyirəm ki, bu ilin e, son e, mix sertifikasiya qruplarını oktyabr ayının 1-dən inşallah e, artıq başlayacağıq, start verəcəyik qoşulmaq isteyenlər 055 634 73 41 nömrələri ilə əlaqə saxlaya bilərlər. Növbəti aylarda artıq qruplarımız olmayacaq. İndi isə başlayıq 64 sualın izahını vermişdik. 65-ci sualdan başlayırıq ə, izahlarımıza davam etməyə. Bizə deyilir ki, denaturasiya prosesinə məruz qala bilər, yəni ki, hansı maddə zülaldır. Burada, yəni cavabımız ribonukleaz olacaq, çünki fermentdir və bilirdik ki, bütün fermentlərdə nədir? E, bütün fermentlər zülaldır. Bu e, kimi ifadə işlətmişdikdə biz onun üçün cavabımız B variantı. 66-cı suala baxanda bizə deyilir ki, DNT-nin hər hansı bir eee zülal üçün quruluşu haqqında məlumat olan gen sahəsi N sayda nukleotiddən təşkil olunmuşdur. Onda bu zülalın transliasiya zamanı meydana gələn su molekulları, cə, molekullarda cəmi neçə proton var? İndi N sayda nukleotid varsa, mən nəyin edirəm? N-i bölərəm 3-ə ki, tripletin sayını tapım. Çünki triplet sayı nukle, e, amin turşlu sayına bərabərdir. Amin turşlu sayı oldu demək ki n bölünsün 3. Onun 1-i çıxıram, tapıram suyun mol miqdarını və hər suda da 10 dənə proton olduğuna görə vururam 10-a. Yəni mənim cavab versiyam A bəndi olacaq. 67-ci suala baxdığımız zaman deyir ki, hüceyrədə glikozanın tam parçalanmasından 176 mol su əmələ gəlmişdir. Biz bilirük ki glikozanın tam parçalanmasında 44 olsun gelir. Ee, ve bize deyir ki bu zaman sintez olmuş aktifin neçə molu glikoliz mərhələsində yaranmışdır. <laughs> İndi tam parçalanma prosesində 44 mol südlü əmələ gələndə 38 mol ATP əmələ gəlmiş. O demək ki, bunun 2 molu glikoliz mərhələdədir, 36 molu oksigenli mərhələdədir. Deməli mən burada 2 mol ATP götürmüş olacam 44 mola və 176 mol üçün x qoyacam. Hesabladığım zaman cavabımız 8 alınacaq. Yəni D bəndidir. 68-ci suala baxdığımız zaman peptidlər arasında əmələ gələ bilər. Təbii ki, iki amin turşun qalığı arasında. Yəni cavabımız E bəndidir. 69-cu sualda molekul uzunluğu 35000 nanometr olan zülalın neçə amin turşu haldasından ibarət olduğunu hesablayın. Təbii ki, bir dənə amin turşusu tam 35 nanometrdirsə, neçə amin turşu 35000 90 metr olacaq. 35000-i 1-ə bölüb 0.35-ə 1-ə vurub 0.35-ə böldüyümüz zaman cavabımız elə gəlir 100000. Yəni D bəndidir. 70-ci sualda bizə deyir ki, DNT monetonda 200 zanətinin 400 zanəs tozun varsa onda Bu molekulda hidrogen rabitelerinin sayının dezoksil sayına olan nisbəti neçədir? Yəni hidrogen rabitel beraber de 2 timin, 3 dana timin, 3 tane stozin yazırıq burada və içini 200 200'e vuranda, yəni timinin sayına ilir 400, 400'ü de 3'e vuranda, yəni stozinin sayına e, bu da ilir 1300, e, hidrogen rabitelerin sayı tapılır 1600 və biz bilir ki 200'e timin varsa bizim 200'e de adenin bizimiz var 400 nəbe stozinimiz varsa 400 nə de guanimiz var. Deməli bizim nukleotid sayımız da nəyə bərabər olur? 1200-ə bərabər olmuş olacaq. İndi hidrogen rabitənin deoksiribozanla sayına nisbəti, yəni 1600-ün 1200-ə nisbəti deməkdir. O da 400-ə ixtisar aparanda cavabımız qalır 4 bölünsün 3. Yəni B bəndi olacaq 70-ci sualda bizim cavabımız. Daha sonra davam edirik müəllimlər. Bizə deyir ki, 71-ci sualda oksitosin zülalının ilkin quruluşuna aid xəmimə əsasən səhv mülahizəni müəyyən edyin. Hərflərlə amin turşu halqaları göstərilmişdir. Baxırıq ki, burada hərfləri sayanda 9 dənə hərf görürük burada. Onda 9 dənə Amin turşu var. 9 ədəd. 9 ədəd amin turşu var. Amma baxanda görürsüz bu hərflərin içərisindən bir dənəsi E, təkrarlanır da x burada təkrarlanır. Ona görə 8 növ amin turşu olmuş olur. Baxırıq, səf olan hansı? 9 amin turşudan ibarətdir, düzdür. Sintetiz maddesinin 800 musu ayrılır, düzdür. 800 növ amin turşu var, bu da düzdür. Məlumat geninin bu zuralı kodlaşdıran hissəsində 30 nukleotid var, xeyr. E, 9 amin turşu varsa e, kodlaştıran hissede stop triplet nezere alınmır. Yani burada 30 yok 27 e, nukleotid dolmalıydı. Yani camımız D bendi. Sintezin etkisinde 8 peptid draft emele gelmişti Bu da doğru bir püferdi. Yani sap olan D varyantıdır. 72. sualdır. Ribo azuralı 124 amin turşudan teşkil olunmuştur. Bu fermenti kodlaştıran <laughs> Ə, məlumat rentinin transkripsiyası t zamanı cəmi neçə molekulu ayr olar? Ə, deməli, baxırıq bura ə, ki, amintoşu verilən zaman transkripsiyada ayrılan suyun miqdarını 3n - 1 düsturundan hesablayırıq. 3 vururuq 124-ə, çıxırıq 1. Burada edircəyimiz 372. 372-dən də 1-i çıxanda cavabımız qalır 371. Yəni bizim 72-ci sualda cavab versiyamız E bəndidir. 73-cü sualda RNT-nin müxtəlif nöqtə titrləri bir-birindən xəmdə hansı rəqəm və ya rəqəmlə verilmiş hissə ilə fərqlənir? Təbii ki, azimut əsasına görə bir-birindən fərqlənəncə bu da A bəndinin olduğunu göstərir bizdə cavabdır. Daha sonra müəllimlər 74-cü suala baxırıq. Naqliyat RNT-də olur deyir. Naqliyat RNT-də makroidik rabitə olmaz, deoksiriboz olmaz, timin azot əsası olmaz. Peptid rabitə olmaz, amma urasil azot əsası olar. Onun üçün cavabımız B bəndidir. 75-ci sualda DNT molekulunda stozin nukleotidi ümmi nukleotidlərinin 30%-ni təşkil edir. Deməli biz də stozin 30%dirsə guanin də 30 faiz olacak. Yani bütün nukleitler 100 faiz götürse 60 faiz tozinden bu anne kalır 40 faiz. Ve 40 faiz de adeninle timinin cemine düşmüş olur. Onun için burada bizim adenin 20 faiz olacak. Timin de 20 faiz olacak. Çünkü sayıları birbirinden beraberdir. Yani cevabımız D bende. <laughs> 76-cı suala baxdığımız zaman cədvələ əsasən doğru mülahizəni müəyyən edin. Zülal molekulunun quruluşu veriliblər, yəni X Y Z-dir. Eee, hər üçündə peptid rabitə var. Eee, X-da hidrogen rabitəsi yoxdur. E dissolpid rabitə yoxdur. Demək ki, x-da yalnız peptid rabitə varsa, bu birincili quruluşdur. E biz də doğru mülahizəni edibdə x ilkin quruluşa malik polipeptid zəncirdir. Elə B bəndi doğru bir cavabdır. Y-yə baxanda x-ındir quruluşuna malik zülalın tərkibindəki qeyr zülallı hissə var. Birincili quruluşa bu olmaz. Yəni 4-cü quruluş olsaydı olardı. Y-ə baxanda pürtoid rabtı var, hidrogen rabtı var. Deməli 2-cili quruluşdur. E, A bəndində deyir ki, Y hidrofob qarşıdqılığı təsir nəticəsində nəyə gəlir? Xeyr, bu Z-ə aid olan fikirdir. E, D bəndində deyir ki, Y izləcülanın 4-cülü quruluşudur. Xeyr, 2-cili quruluşudur. E Z-də baxanda isə disulfid rabitəsi də var, hidrogen rabitəsi də var, peptid rabitəsi də var. Demək ki, bu üçüncülü vurmuş zülaldır. Z üçüncülü vurguşu, Z vurmuş zülalın maliç zülalıdır. Tərkibində radikallar olmur, yəni belə bir şey olmasın. Yəni cavabımız elə b b-də olacaq. 77-ci suala baxanda bizə deyilir ki, verilmiş maddələrdən hansının hidroliz məhsulu amin turşulardır. Yəni bizdən zülal istəyir. Bu da inzulindir. Yəniçi zülal tərkibli hormondur. 78-ci sualda mikroelementlərə aid deyil. Dəmir mikroelementlərə aid kimyavi element deyil. Cavabımız D bəndi. 39-cu suala baxanda zülalın daxətli uzunluğu 34.78 nanometrdirsə Və sualın axırına baxıram ki, görürəm ki, burada bir amin turşu halqasının uzunluğunu 0.7 e, nanometr verib. Həmen 34.78-i böləcəm mən 0.37-yə. Burdan tapacam ki, bir dəqiqə hesablayaq bunu. Tapacam ki, 94 dənə amin turşu var imiş, e, bu zülalın tərkibində. Deyir ki, 90, yəni 94 Amin turşundan ibarət olan zülalın biosintez zamanı translinyasiya prosesində ayrılmış suyun nisbi molekul kütləsi necədir? Yəni 94-dən mən çıxmalıyam biri, tapmalıyam 93 molsu, onu da vurmalıyam 18-ə. Ən azından 3-ü 8-ə vurduqda 4 eləyir də sonu. 3*8=24 yox. Yəni cavabımız yəqin ki burada B bəndi olacaq. 1674 80-ci suala baxanda bizdə dedik ki, bitki 5 sutkada 9 kilogram glikoza sintez etmiştir. <laughs> Ve sutkada 24 saat sünni ışıqlanma şəraiti var. 5 sutka bizde edir, 5-i 24 de vuranda 5 sutka beraber de 120 saat. 9 kg da de 9000 grama. Aha. Bizdən nə istəyir? Bu bütkünün yaşıl sahəsi nə qədərdir? Yəni məhsuldarlılıq düsturuna görə m = s * t. S-i bizdən istəyirsə m-i bölməliyik t-yə. Yəni 9000-i böləcəm 120-yə. Burda da cavabı tapacam 71 metr kvadrat. Yəni d bəndə olacaq bizim cavabımız. 80 1-ci suala gəlirik. Mitoxondridə sintez olunma bilməz. DNT sintez olunur. RNT növləri sintez olunur. Fermentlər sintez olunur. Amma oksigen sintez olunmaz. Ətraf mühitdən alınır. 80-ci sualda amin turşu üstə gəlsin. Amin turşu alınır və dipeptid dip və su. Yəni cavabımız C bəndidir. 83-cü sualda adenilə başlayan kod tripletlərinin sayının guanilə başlayan kod tripletlərinin sayına nisbəti nəyə bərabərdir? Təbii ki 1/1. Burada amin turşu kodlaşdıran deseydi 13/16 şəklində yazardınız. 84-cü sualda baxırıq ki, bizə e, nə deyir? Düz zülal molekulundakı amin turşuların və bu zülalın quruluşunu müəyyən edən gen sahəsindəki nukleotidlərin birgə cəmi 800-ə bərabərdir. Biz bilirik ki, bir dənə amin turşu amin turşu bərabərdir 3 dənə nukleotid sahəsinə. Düzdürmü? 3 nukleotid bir amin turşunu tərləşdirir. Ona göre ben amin turşunun sayını x götürsem nukleotidin sayını 3x götüreceğim ve 800 ile beraber eləyəcəm. Ve buradan x'i de tapanda 4x beraber de 800 x'i de tapandı oldu 200. Yani 200 tane e amin turşudan ibarettir. Bizden ne istiyor? Zülal'ın nesli molekul kütlesi ne kadardır? Bu 200'ü de ne yiyeceğim, <laughs> Vuracağım 100 ona. ə və cavabımızı tapacayıq ki 22000. Yəni 84-cü sualın cavabı B bəndidir. 85-ə baxırıq. Karbon qazı, üstəgəlsin hidrogen, xlorofilin iştirakı ilə glikozun sintezi mələ gəltdi. Hidrogenlə fotosintez prosesini zamanı istifadə edən e, belə deyildi canlı yaşıl bakteriyalardır. Yəni cavabımız C bəndi olacaq. 86-cı sualda hidrogen üstəgənsin, oksigen alınır, su və enerji. Bu proses təkmosinteze aiddir. Bunu da hidrogen bakteriyaları həyata keçirir. Sonra zülalların funksiyasına aidd deyil. Renaturasiya zülalın funksiyası deyil. Renaturasiya zülalın xassəsidir. Yəni bu şəkildə. 88-ci suala baxdığımız zaman Burada bize diyor ki dentil molekulunda karbohidratların ve ortofosfat duruşsuz kalıplarının ümumi sayını E'ne beraber etsek bu molekulda zemin için azot esası olan Bilirik ki her nukleotidin tercihinde azot esası, ortofosfat duruşsuz ve karbohidrat var ve bunların sayı birbirine beraberdir. Karbohidrat ortofosfatın sayını N göstəribsə, onda mən bunlar hər bir nukleotiddə olduğu üçün, yəni karbohidratı da eyni sayda, ortofosfatı da eyni sayda verdiyi üçün N-i mən böləcəm 2-yə, tapacam ki N bölünsün 2 nədir? Nukleotid sayıdır və hər bir nukleotiddə də bir dənə azot əsası olduğu üçün e, elə azot əsasının sayı n bölünsün 2-yəni c bəndi olacaq 85-ci sual. O 88-ci sualda. 89-cu suala baxanda bizə deyir ki, cədvələ əsasən x + y nəyə bərabərdir? 2 mol glukozanın oksigenin parçalanması oksigenin parçalanması zamanı əmələ gələn enerji Bu oksigeni parçalamada 1 mol glukoza parçalandı 2600 alınır. 2 molda 5200 olmuş olacaq. 4 mol ATP-nin advefə çevrilməsi zamanı əmələ gələn enerji 1 molda 40 kilojul olduğuna görə 40-ı da 4-ə vuracağıq, 160 da böləcək. Cəmlədiyimiz zaman nə qədər olur? 5360. Yəni gəbəndim. 90-cı sual, bu videonun son sualıdır. Bitkinin yarpağında 100 qram karbohidrat sintez olunması üçün yarpağın üzərinə nə qədər günəş intensiv düşməlidir? Verilir ki, 1 qram karbohidrat 17.6 kilocal olduğundan görə mən 100-ü buranda 17.6-ya böləcəyəm bu 1760 kilocal. Bitkinin özündə olan. Və bitki eee bələdiyyədə üzərinə 100% günəş enerjisi düşür. Bunun 1%dən istifadə edir. Yəni 1706 milyon 1%dirsə, bəs neçə kiloqol 100% olmuş olacaq? 100-ü də yəni, 1760-a vurduğumuz zaman cavabımız olur 176000, yəni B variantı. Bu dəfəki izahlardan da bu qədər. Sağ olun, hələlik.